Domestic Holding-ə məxsus MS Oil yanacaq doldurma məntəqələrinin bir qismi bağlanıb. İqtisadiyyat az xəbər verir ki, MS Oil Nərmanov, Səbail və Abşeron rayonunun Mehtiabad qəsəbəsində və daha bir neçə ünvanda öz fəaliyyətini dayandırıb. Artıq MS Oil Nərmanov rayonu Koroğlu Rəhimov küçəsi 65 ünvanında və Səbail rayonu Salyan şosesinin Şıxov 13-cü kilometr ünvanda yerləşən yanacaq doldurma məntəqələrində Sokar brendli yanacaq doldurma məntəqələri fəaliyyətə başlayıb. Məlumat üçün bildirək ki, Sokar brendli yanacaq doldurma məntəqəsinin Şıxovdakı ünvanda avqustun 10-unda, Nərmanovdakı ünvanda isə avqustun 13-ündə açılışı olub. Bununla da ölkə ərazisində Sokar brendli yanacaq doldurma məntəqələrinin sayı 62-yə çatıb. Əvvəllər MS Oil-in Bakı və regionlarda benzin, dizel və qaz yanacağını satışını həyata keçirən 12 yanacaq doldurma məntəqəsi fəaliyyət göstərib.